وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ أَحَدًا Esselamu Aleyküm. Selam. Kardeş, sağ olun ki, bu yaxınlarda bir sələfi kimi tanıdığımız tələbə bir sessiyası ortaya çıxdı o tələbə. Sonra böyük tələbələrdən biri ona hemen dərhal rəddiyə verdi. Onu bəyan etdi. Sıravi kardeşlerden həm o tələbəyə bəraət verənlər, həm də o sesi yayan Aksakal tələbəni qınayanlar oldu. Bismillahirrahmanirrahim. Devam edeyim. Sizden xahiş edirəm ki, o sessiyasındaki fikirleri həm də onun dərhal bəyan edilməsini bir problem olmadığını bəyan edin. Bismillahirrahmanirrahim. Elhamdülillah, salatu və səlamu alə əşrəfil ənbiya və mürsəlin abdihi və rasulihi Muhammedin və alə alihi və sahbihi və səlləmə təslimən kəthirə və bəd. Amma qaldı ki, məlum olan səs yazı və orada səslənən fikirlər, biz o fikirlərin heç birini razı deyilik. Biz elhamdülillah sələfiyik və sələfi salihin yolundayıq. Və xata kimdən sadir olursa xatadır. Və vacibdir xata edən insan tövbə eləsin. Və bu onun Allah katında uzaqlığıdır, şəninin böyüklüyüdür. Lakin tövbə etməmək, dönməmək və ya deyilən sözlərə izah gətirməmək burada səmimiyyət yoxdur. Burada olan fikirlər əzaibdir. Və yəni sağlam insan, sağlam fikirli insan sözləri deməz. Və çoxsu zəndir və böhtandır. Çoxsu zəndir və böhtandır. Və Allah hər ikisini qadağan edeyim. Və çox insanlar özlərini sanki dillərini qoruyan kimi göstərirlər. Və bəzən onlardan insanlar barədə soruşanda mən qazi deyiləm. Dilimi qoruyuram deyirlər, lakin çəkiləndə gizlinə qaziliyi başlayır. Səmimi olmaq lazımdır. Biz xoşlayırıq səmimiyyəti. Bizim dəvət səmimiyyət üzərində qurulur. Amma bizi rafizilər və ya sufilər bizə suallar göndərir və ya şeyximiz, qamət qardaşa sual qoyurlar, aran qızışdırırlar. Nə bilim, nə, qardaşlar, bu qədim şübhədir. Bu qədim şübhədir, sadəcə təzələndi. Və ya hansısa bir dənə adam deyib ki, siz bir-birinizi qırırsınız. Mən də sizdə xoşum gəlir, amma siz bir-birinizi qırırsınız. Bu nədir? Yəni, bu bir dəvətçiyə təsir eləyib bu söz. Sən elm adamısan, oxumusan. Onlar o cahildir, bilmir nə var, nə yox sahədə. Yəni, onun sözü ilə sən götürüb, onun sözünə. Yəni, özüvə düstur eləməyin, onunla dəvəti düzgün deyil, qardaşlar. Düzgün deyil. Dəvət elhamdülillah var. Və biz özümüzdən iş edəmirik. Aydın da biz özümüzdən iş edəmirik, alimlər var. Və onlar nə deyir, təkrar edirik. Və mən buradan da deyirəm. Və əvvəl də demişəm. Şeyx Rabi İbn Hədi Əl-Mədxədi. Habib Allah sağdır. Kim? Onun mənə, mən özümə cavab deyirəm. Onun mənə, kiminsə haqqında nəsə deyib və dediyi söz böhtən olub, şər olub, yalan olub, kitabında yoxdur, səsli yazısında yoxdur, gətirsin, mən burada tövbə edəcəm. İndiyə kimi Şeyx Rabi, kiminsə haqqında nəsə deyib, o dediyi söz şər olub, böhtən olub, onda olmuyor, bir dənə geçsin. Yoxdur, həmdir. Onu bizdən qabaq Şeyx Əbu Buxari istəmişdi. Şeyx Əbu Buxari demişdi ki, gətirsinlər, göstərsinlər. Camiyə, İslamiyyədə dərs deyirəm, universitetdə, hədis fakültəsində və filan meçiddə dərs deyirəm. Yəni, mən görmək belə şey deyil. Çətin bir məsələ deyil. O səs yazılanlar zənn idi və böhtan idi. Və söz sahibi vacib düzənə tövbələsin. Və bəyan eləsin. Və iqsalda özün sual altına və təhlükə altındır. Amma qaldı ki, onun yayılması
Ümumiyyətlə, xata bir fikrə, xata bir rəyə elm əhlinin fikir bildirməsi bəzi alimlər rəddiyə məsələsində ixtilaf ediblər. Bəzi alimlər, yox, ümumiyyətlə alimlər rəddiyə məsələsində ixtilaf ediblər. Bir qism alimlər deyir ki, əgər xatakardan xata baş verirsə, həmən rədd olunur. Bir qism alimlər deyir ki, nəsiyyət olunursa, rədd olunur. Və burada elhamdülillah elm əhlində hər iki rəy var. O alimlər deyir ki, birbaşa rədd olunur fikrə, deməli belə bir fikir var deyə rədd olunur. Əgər o sözün sahibi o fikirə rədd yayılandan sonra tövbə etsə, fikir o sözü deyəndən qaldırılır, amma fikrin xata olması yenə qalır və rəddi öz yerində sabitdir. Sadəcə olaraq, deyiləndən qına qaldırılır. Çünki dediyi sözə aydınlığa gətirdi. Və görsənən bu oldu ki, hasil olan, hətta zahirən xata görsənsə belə, görsənən bu oldu ki, yəni, addım xata deyildi. Addım xata deyildi. Çünki deyənlər də ki, səbr eləmək, yəni tövbə eləyər və ya aydınlığa gətirər və heç biri də olmadı. Biz həm də səmimiyyət istəyirik. Biz səmimiyyət istəyirik, bəli. Və məsləhət görürəm, belə yaşlı elm tələbələrinin əməllərinə qıraqdan müdaxil olsun. Elhamdülillah, bilsin ki, qardaşlar, elm tələbələri var. Və onlar bir-birlərinə münasibətdədirlər. Onlar olan şeyləri görürlər və bilirlər, danışırlar. Lazım deyil onları qabaqlamaq. Onları qabaqlamaq lazım deyil. Əgər nəsə ciddi bir şey olsa, onlar özləri ona tədbir görəcəklər. Onlar ona özləri tədbir görəcəklər. Və sən, elhamdülillah, sadəcə olaraq etibar etdiyin elm əhlinə ərz edə bilərsək ki, ey filan şeyx, ey filan qardaş, ey filan elm adamı, mənə belə fikirlər gəldi bu məsələ barədə. O sənə deyəcək, yox, hələ lazım deyil və ya hələ lazımdır və s. Amma sən onları qabaqlayaraq nəsə bir söz desən, hansısa bir əməl etsən, yəni yanlışın doğrundan çox olacaq. Və elm əhli ümumən məsələt əhlidir. Ümumən Allah təala onlara məsələt verib. Bəzi şeylər var ki, onlar onu görürlər və təhlükəni hiss edirlər və bəzən elə sözlər var ki, sən onda xatanı hiss eləmirsən. Amma o xatadır. Onu elm əhli görür ki, o söz xatadır. Və məsələn, sizə bir söz deyəcəm. Zəməxşəri öz təfsirində buyurur ki, ən böyük nemət cənnətdir. Bu sözdə xata var mı, yoxsa yox? Yox, yəqin ki, var o heç. Amma xata nədir sizcə? Alimlər buyurur ki, alimlər bu xatanı naqqaşla çıxartdılar, naqqaşla. Zəməxşəri demək istəyəndə ki, ən böyük nemət cənnətdir. Cənnətdə Allahı görməyi inkar eləmək üçün demişdi ona. Çünki ən böyük neymət cənnətdə Allahı görməkdir. Cənnət deyil. Lakin görürsən təhlükəlisin, sən 90 keçərsən. Ən böyük neymət cənnətdə gedirsən. Sən şey eləmir, yəni söz sənə təsir eləmir. Amma yox, orada etizəl var, möhtəzirliyi var. O söz möhtəzirlərin sözüdür. Ən böyük cənnət, ən böyük neymət cənnətdir. Əbədən. Mən böyük neymət Allah'ı görməkdir cənnətdir. Aydın da, yəni elm əhli belə baxır sözlərə, o görür. Elhamdülillah, sən də çalış ittiba ilə, çalış, təbii ki, demirəm, ağlalı at tam kənara, nədir sələdirən, hə, yaxşı, amma tələsmə. Səbir et, sənə izah olacaq. Bəli, bəli, növrəti son. Qardaş sual verir ki, imanım çox zəifliyib və mən bunu çox gözəl bilirəm. Lakin nə qədər cəhd edirəmsə, imanımı artıra bilmirəm, səhmət olmasa nə hissedirəm? Ümumiyyətən birinci insan nə üçün imanı zəifliyib, yəni zəiflədiyi yeri bilməlidir, nöqtəni. Və o da uyumun nəfs, nəfsin eyblərini bilməkdən ələ gəlir. Gələk, sən birinci nəfsimin eybini biləsən, nəfsimin qüsuru nədir biləsən və sonra o tərəfdən müalicə eləyəsən. Bəli, birinci, sən nədə eyiblisən, aydındır, eybi tap, sonra müalicə elə. Çünki dərd bilinməmiş, dərman yazılmaz. Ona görə həkimin yanına gedəndə nə birinci nə eləyir? Kəşf eləyir səni.
hər yerə dərman yaza bilər. Lakin sənə dərman yazmalıdır o. Səni kəşf eləməlidir. Aydındır. Səni kəşf edəndən sonra sənə uyğun müalicə yazır. Bəzən müalicə bir kurs, bəzən iki kurs, bəzən daha çox olur. Aydındır. Sən özündə o eybi tap, sonra yoxanlaş bir elm adamına və o eyb barədə xəbər ver və idmar elə, gizlət. Dinən biri var, onda belə şeylər var və bu daha yaxşıdır, daha əfsəldir. Dinən biri var, onda belədir, biri var, onda belədir, biri var, onda belədir və o da sənə ona uyğun ya müalicə desin. Və sən də ona əməl et, inşallah xeyr hasıl olacaq. Bəli. Sualı ki, bir nəfər var, Ukrayna gedmək barədə Şeyh İbn Hüseynindən dəlil gətirərək deyir ki, əgər müsəlmanlara fayda verəcək, sonra gedib zülm olunan kafirə yardım etmək olar. Kafir döyüşürsə, zülm olunan kafirə müsəlmanlara fayda verəcəksə, kömək etmək olar. Belə bir fikir sələfin mənhəcindən uyğundur. Ümumiyyətlə, İbn Hüseynindən rahimallah sözü deyib. Lakin, alemin sözünü baş vermiş hadiseye, baş vermiş vakiye, baş vermiş duruma hüküm eləmək alim işi. Aydındır? Çünkü nevazillər barədə, yani ümmet üçün nazil olan hükümler barədə alimler hüküm edir. Nevazil müştehiddən işidir. Müştehid alimler. Hatta belə, mesela Mədinədə dərs deyən doktor səviyyəsində və ya hansısa bir səviyyədə olan alimlərin işi deyil. Kibar, Şeyx Salih Fovzan, Şeyx Rabi, belə alimlərin işidir. Şeyx Abdülmusin Abbad və Mufti, Abdüləziz Əli Şeyx və başqa olan işidir belə məsələlərdə hökm eləmək. Yəni, sözü olmuş hadisəyə tətbiq eləmək. Amma belə, mən də deyirəm, İbn Hüseyn Rəhim Allah deyir ki, iki dənə kafir döyüşərsə, hansı xeyirlidir, amma o xeyri sən haradan bilirsən. Sən xeyri necə hesabladın və s. və ilə axır və görsən ki, filan tərəf məzlumdur, filan tərəf zalimdir, sən haradan bildin, sən məsələlərin içindəsən. Alimlər belə məsələ onlara ərz olunur, onlar bu mövzunu bilən əhl tərəfindən xəbər alırlar, sonra fətva sadir olur. Onlar belə bilirlər, sən də yol gedə-gedə, nə bilim, yolun qırağında fətva belə olmaz. Mən onu demişdim, o mənə sözümə görə demişdi. Mən demişdim ki, İmam Malik Rəhiməullah xoşlanırdı gəzə-gəzə, aydındır uzun qulağın üstündə, aydındır söhbət eləyə gələ, fətva verə və deyə bir fətvanın məclisi var. Aparardı evinə, oturardı və məclis düzəldərdi, deyərdi, indi soruş fətva verim. Yəni, fətva üçün heyət hazırlanmalıdır. Aydındır, mən də dedim ki, bəzilər var, İmam Malik belə deyirdi, qorxurdu, İmam-ı Dərül Hicra, Hicrat diyarının imamı qorxurdu fətva verməyə uzun qulağın üstündə. İndi bəzilər maşının üstündə deyir, filan yer belədir, filan yer belədir. Ola bilər, o sözümə riyəksə vermişdilər. Həm də mən yenə də onu deyirəm. Yenə də onu deyirəm. O fətva idi. O nazil məsələdə, nazil olmuş məsələdə fətva idi. Mən eşitmədim alimlərdə elə deyə Allah. Onu deyə, o dediyi kimi. Bələdir. İnstagramda yarış keçirilir, məsələn, şərtlər sadəcə onların dediyi insanları İnstagramda izləməkdir. Əvvəlcə heç bir ödəniş olunmur. Mükafat puldur, əgər həqiqət desə, qalib oluramsa... O mesajlar gəlir, oludur. Mesaj gəlir, sizə iş, evində otur, belə bir şey gəlir. İnstagramda bəzi səhifələr var. Bir dənə SMS gəlir mənə ki, bəs işləmə otur evdə, 50 maaş verəcək sənə. Bir dənə təqib elə, mən də cavab verə baxdım, ötürüm getdi. O deyil, iki və daha artıq adam arasında yarış olur, sən girib hansını bəyənsin, ona qalib olur. Orada da sənə mükafat verir. Səhifələrin taktikini artırmaq üçün səhifələr belə bir şey sponsor olur. Yəni, orada orada... Məsələt görmürəm. Bilmirəm, bizim işimiz deyil o qardaşlar. O bizim işimiz deyil, əlhamdülillah. Onun özəli var. Aydındır, özləri yarışacaq. Bəli. Bəli. Allah Rəsulunun belə hədisi varmı ki, özlərinizə yarışın oxuyun? Ölərdən Yasin oxun hədisi var, Abu Davuddadır. Hədis bəzi amilədir ki, mümkərdir, bəzi amilədir ki, zəifdir. Ən yaxşı hala hədisin zəifdir. Hədis zəifdir. Ölərimizə Yasin oxuyun, hədisi zəifdir. Özdə hədis qəbirsanlığında deyil. Söhbət gedir evdə. Aydındır, bizim prosto adamlar onu götürüb aparlar
qəbirzanlığa. Çünki o hədisi deyən kişi, əgər o hədis səhihdirsə, onlara görə, axı Peyğəmbər deyib ki, salacaq evimizdə Quran oxumuyub. Evinizdə Quran oxumuyub, namaz qılmayıb qəbirzanlığa döndərməyin. Deməli, qəbirzanlıqda Quran oxunmaz, namaz qılınmaz. Aydındır, o hədis zəifdir, o hədis zəifdir, bəli. Lakin, bəzi alimlər səhih görüb, hədis zəifdir. Hədis zəifdir, bəli. Var ilə hədisi Əbu Davudda zəifdir. Əbu Davud hamısı səhih deyil ki? Əbu Davud hamısı səhih deyil. Hamısı səhih Buxari Müslimdir. Əvvəlindən axıra kimi səhih Buxari Müslimdir, bəli. Allah qullarından vəd alıb, Quranda var və əgər alıbsa, qullar ona nə və necə vəd verirlər? Qullar vəd verir, vəd alıb ki, mən şərik qoşmayın, qullar da vəd verir ki, vədi cavab verirlər ki, bəli. Lakin o vədi unudub Adəm oğladı. İnşallah qiyamət kimi xatırlayacaq. O vəd əgər qalsaydı, bu təşkilçilər şeydir, nə şeydir, şübhəsidir. Yaxşı, o vəd qalmışdırsa, sən niyə din örgənsin ki, örgənmədi, Allah sənə zürriyyəti. Allah səni Adəmin belindən alanda zürriyyət kimi əhd alır səndən. Tohid örgənmə, heç nə örgənmə, əhd almışsan da, hələ şey olmur. O əhdi unutmuşuq, qiyamət ki, Allah bizim qədimizə salacaq o əhdi. Bəli, lakin əlhəmdülillah, Peyğəmbərlər göndərdi, kitablar indirdi. Aydın da o əhd qiyamət üçün qədimizə salacaq, bəli. Ələm əhəd aleyk, yə bəni Ədəm. Ey Adəm evladı, sənə əhd eləmədim ki, Ələm əhəd aleykum, ya bəni Ədəm, sizə əhd almadım, ey Adəm oladı, əllə təbudu illə iyyəy, məndən başqasını ibadə eləməyəsiniz. Bəli, o qiyamət günü inşallah, qiyamət günü. Bəli. Sualı verən qardaşımız həmsin deyir ki, bəzi insanlar olub üstən cahillər, şikayətlənirlər, yaşayışdan və s. baxdından belə. Onlar nəsiyyət edin ki, şikayət eləmə, səbr elə Allahın qədərdir. Deyir, mən vəd vermişəm ki, Allah, mən istəmişəm, Allah məndən soruşub, güzaranı istəyirəm, Küfürdür, bu nədir? Küfürdür, belə demək küfürdür. Allah, Allaha qarşı pisləndir. Və də bu sözün sahibi tövbə eləməlidir. Müstəqil, belə zənn etdiyinə görə Rəbbi barəsində. Allah Subhanahu wa Taala hər şeyi özü elmi və hikməti ilə bölüb. Və qədər, təqdir və rızq Allah qatında bölünüb. Və Allah qullarından heç kimə zülm eləməyib. Allah qullarından heç kimə zülm eləməyib. Yaşaşımdan, yəni şikayət eləyən, niyə görə şikayət eləyir ki? Yəni, məsəl üçün, misal desəkdi, niyə görə şikayət, niyə görə başçısından şikayət eləyir? Misal desəkdi. Bunlar hamısı mubhəm sözlərdir. Mubhəm, yəni, heç bir qaranlıq sözlərdir. Hər bir halda Rəbbimiz həmdə və sənayəyə, şükür və tərifə, alqışa, sənayəyə layiqdir. Və bütün nöqsanlardan uzaqdır. Ona görə Yunus aleyhissələm balinanın qarnında de ki, Lə iləhə illə əntə subhənəkə innə quddu mən zalimin. Sən təksən, sənin şərikin yoxdur, sən nöqsansızsan, mən zalim. Yəni, Peyğəmbər sələsələm deyir ki, əgər elə deməsəydi, və ya bu dua ilə dua etməsəydi, onun qarnında, yəni balinanın qarnında hətta qiyamət qopana qədər qalacaqdı. O sadəcə olaraq izah eləsəydi, yəni niyə? Niyə görə Rəbbindən, niyə görə baxçısından şikayət edir? Bəli, əgər şikayət edirsə, Rəbbinə şikayət edirsən. Rəbbinə şikayət edirsən. Necə Eyyub aleyhisselam deyir ki, mən və Yaqub aleyhisselam deyir ki, mən dərdimi, səlimi Allaha şikayət edirəm. Allah'ın şikayət edirsin. İnşallah gələn dəstədə İbn-i Qeym Rəhimə Allah gətirib fəvaiddə insanlara şikayət eləmək barədə nə qədər necə pis şey olduğuna və necə insanlara şikayət eləmək, nə qədər şəriət tərəfindən məzəmmət olması barədə Qurandan ayələr və hədislər və sələflər sözləri. Bəli, sadəcə olaraq biraz aydın versə suala yaxşı olur. Bəlkə onun dəli şeylər var ki, bizdə yoxdur. Bəlkə onda ne neymətlər var ki, başqasında yoxdur. Onun elə başçısı var ki, çox müsəlman ölkələrin elə başçısı yoxdur. Vallahi, mən bunu heç bir qəsd güdmədən deyirəm. Allah şəhidim məqul. Allah dediklərimə şahiddir. Bizim başçımız çox müsəlman ölkələrin başçısından yaxşıdır. Xeyirlidir. Allah subhanahu wa ta'ala xeyir üzərində qorusun ona. Yarabbim. Bəli.
Quranda yazılıb ki, Süleyman Davuda varis oldu. Yəni elminə peyğəmbər oldu. Peyğəmbərlər miras qoymur. Yəni elminə miras oldu. Bəli. Son davam edir. Bəli. Peyğəmbərlər miras qoymur. Adamın bu məntə söhbət gedir. Onun səltənəti də qaldı. Səltənət heç də keçdi, amma miras elmi götürdü, peyğəmbərliyi götürdü. Mirasda qəsb səltənət də xeyr. Xeyr. Hafızlar ne olur? Hafızlar deyir ki, biz sana köşeli dedi, yani Fatıma'nı. Hafızlar ne var? Hafızlar ne istediler? Ben sana doğru tefsir soruşursam, ben sana doğru tefsir ediyorum. Ama hafızlar, onlar ne geldi diye derler. Zazında ne dediler? Yakın şey Fatıma, Ali, Hasan. Pis şey Abu Bakır, Ömer. Onlara tefsir böyle tekriben. Bəli. Alın soruşu, alın mayası 30 manatdır. Və standart 35-ə satılır. Firma deyir ki, ondan aşağı satma. Yəni 35-dən aşağı satma. Usta müştəri göndərir və deyir ki, mənə oradan pay ayır. Müəyyən belə. Mən də bu malı 38-ə satıb. 3 manat ustaya 35 manatda firmanın deyir ki, hədiyə bilərəm, 38-ə sata bilərəm bu. Yəni, məsələn, mal 35 manatdır. Usta göndərir adamı, işçi, yəni klienti də evin işlədiyi adam məsəl üçün. Deyir ki, ged oradan al, elə deyil. Ona da deyir ki, sən adam göndərəm, mənə pul ver oradan hələ. Və o da onun üstündə 3 manat qoyur. O da onun üstündə 3 manat qoyur satır ona. Bu zülümdür. Bu zülümdür. Öz pulundan versə yenə burada biraz ixtilaf var. Amma hələ yox. Hələ yox. Hələ düzgün deyil. Malın satışında sərbəstdir bu adam. Malın satışında sərbəstdir, amma 38 satmır, 35-ə satır. O onu göndərəndə onun üstünə pul qoyur. Bəli. O bilir ki, arada belə pul qazanırlar. Bilmir. Bu makleriyə girir. Simsar deyirlər buna, simsar. Makler o zaman halal olur ki, hər iki tərəf bilir ki, sən qazanırsan. Əssalam. Hər iki tərəf bilir ki, sən orada qazanırsan. Bu ya belə birbaşa bilməklə olur və ya belə örfdə bilinir ki, bu işdə usta qazanır. Bununla belə örfdə belə bilinirsə, bu artıq o qismə girir. Lazım deyil, hamıdan bir. Bu mən örflə götürülür. Örfdə bilinirsə ki, bu işdə olan məsəl üçün usta qazanır, örflə götürülür. Bələ, amma yenə əlavə onun haqqından əlavə haqq qoyub üzərinə versə, artıq zülümdür. Bələ, o zülümə dəvətçidir. Deyir, mən göndərəm, mənə də oradan xeyir. Mən məsələt görmürəm öyə şey. Allah var. Əgər bir müştərini hansısa bir dükana göndərsən, ustasını göndərsən dükana, o dükanın yeyisi də bilir ki, kim göndərir bu? Öz alqı satqısına deyir, səni özü nəzərə alır. Sənin sağa kimi göndərir. Öz işidir o, öz işidir. Özü müstəqil də oldum. Düzdür, burada da bəzi elməli kəlam var. Lakin mən gördüm ki, bizdə az ucunda tələbələr icazə şeyin deyirlər. Xüsusən şeyh deyir ki, icazə verdim, mən də esmən. Belə. Lakin bu məsələdə də belə hələ icazə verməyənlər var. Aydındır, lakin cəmaat üçün asanlaşdırma daha yaxşı bir nəticə çətinləşir. Bəli. Bəli. Səma məkandır yoxsa yox? Səma məkandır yoxsa yox? Baxır da. Nə demək istəyir? Demək istəyir ki, yəni Allah səmada demək məkan verməkdir. Allah əhl-i sünnə və cəmaat səmada deyəndə səmanı ucalaq mənasında deyir. Sən gördün, buludlar demir əhl-i sünnə və cəmaat. Səma uca deməkdir, ucalıq. Amma qaldı ki, Allah ucadadır, bu fitridir. Yəni, bu elm də olmasa bilinir. Allahın ucalığı iki cür bilinir. Bir elmlə, bir də dəlillə. Elm, dəlillə, fitrətlə, bir də elm. Fitrətlə bilinən Allah ucadır. Allah ucadadır. Ona görə Cübeyr İbn-i Mətəm radiyallahu Səid İbn-i Cübeyr rahiməllahu buyur ki, tabiyin, deyir, mən razıyam ki, bədəli bir nənənin etiqadında ölüm. Çünki o deyir ki, Allah səmadədir. O deyir ki, elm zadı yoxdur işlə. Fitrətinə deyir ki, Allah səmadadır. Və Allah Taalanın elmlə bilinən ucalığı o ərşin üzərindədir. Özü xəbər verir.
Eğer Allah bize vermeseydi haber ki arşın üzerine istavayı biz bilmezdik. Ama bilerdik ki uzadı. Çünkü Allah uzadı. Allah her şeyden uzadı. Ve sonra haber verir ki arşın üzerine. Allah ne haber verirse bu arasında tesdik verir. Deyip ki Ar-Rahmanu ala arş istava. Rahman arşından istavayı yükselir. Ve istava Arap dilinde ala harfi cerren işlenende mütlak uzavaktan söhbet gelir. Yani bunu yalnız zahir inkar ediyor. Allah buyurur ki اِلَيْهِ يَسْعَدُ كَلِمُ الطَّيِّبِ Güzel söz ona taraf kalkar. وَالْعَمَلُ الصَّالِحُ يَرْفَعُ Yaxşı əmər ona taraf kalkar. Hara kalkar? Hala da bilir ki, kalkmak aşağıdan yukarı olur da yukarıdan aşağı yok. Ay, mentiksiler. Sonra yollar mentik, felsefe. Yakın olmalı. Aşağıdan yukarı bilmir. Yaxşı. Sonra? Bir nəfər ev hədiyə verir, evet. Sonra o hədiyəni bir izlə falan qaytarmaya bilər. Əlbəttə, əlbəttə. Həm də halallıq verir. Halallıq verir, gəldi ki, vermirəm halallıq. Halallıq verdim də mənim, nə olayım. Fikirləşərdim vaxtında. Halallıq verdin, sənə halallıq verirəm. Sonra getdi. Bitti. Və hədiyə verdin, sonra gəldi qaytar hədiyəni. Bu da sayılır, verilməyə bilərsən. Və biz belə şey gördüyü bəzi insanlarla eşitdik yani başqalarında. O vaxt ki, sənin əniydi, dedi, Allah bunu mən sənə Allah üçün verirəm. Allah üçün verirəm. Bu bir qardaşa birini elədiyini gördüm. Sonra oldu ki, mənhəz məsələləri çıxdı, qardaş əlhəmdülillah sabit götürdü mövqeyini, gəldi, dedi ki, qaytar hamısı. Belə adamlar gördüyü qalırdı. Mənhəz görxana təsirlədi. Yaxşı. Sorulur ki, qardaşlıq. Yəni, hansı qardaşlıq? Hansı qardaşlıq? Çəkilərdə olan qardaşlıq. Hə? Olar. Mən belə dedim, vəziyyələr, bir də başqa cür fikirləşəcəklər. Hə? Yəni, belə deyirəm. Valla, kim nə düşünür, kim maraqlıdır mənsin. Bizim sahabələrin dövründə, yəni bir şey deyil, yəni bu indiki Peyğəmbər sallallahu əleyhi və səlləm dövründə belə deyə də, indi bir müasir dilində desək, quruq olub, yəni belə deyə də, hər hansı bir kampaniyası, yəni ki, mən bunu varlı, varlı, kampaniyada kasıb, kasıb kampaniyası. Hələ şey olmuyor. Yəni bu, yəni bu son vaxtda çıxır. Yox, yox, hələ şey olmuyor. Belə şey, yəni düzgündür mü belə quruq yaratmaq? Yox, düzgün deyil quruq yaratmaq, lakin hər kəsin elə bir ki, özünə uyğun insanlar var da, yəni hər hansı özünə uyğun insanlar var. Yəni, Peyğəmbər salsan da görsən, gəldi Məkkədən Mədinəyə, məsələn, filan kəslə filan kəsə qardaş elədi. Filan kəslə filan kəsə, filan kəs çox vaxt filan kəslə bir yerdə olardı. Belə şey eyb etməz yəni, eyb etməz. Əsas odur ki, o, yəni, bir yerdə olmaq, sənə başqa qardaşlara qarşı onu aşağılamaq, alçaltmaq, dərəcəsə çatdım. Bir də ola bilər də, məsələn, elə adam var ki, deyir ki, qalır, məsələn, mən səfərə gedirəm, məsələn, mən istəyirəm iki nəfər gedək. Başqasını istəmir. Bu normal hal. Normaldır. Və ya məsələn deyir ki, mən istəyirəm az adamla oturmaq, çox adamla oturmaq istəyirəm. Bu normal hal. Bu o demək deyil ki, o qardaşı şeyləmir. Yəni bu insanlıq halı necə deyirlər. Hə, əgər onunla o qardaşını alçatmaq, qardaşını qıraqlamaq, yəni aydındır, qəribsəmək mənasında gəlirsə, bu qadağı olmuş olmasın. Bəli, bəli. Yox, o deyə belə sahabələr, bəlkə şey olar ki. Əgər helədirsə səhvdir, əgər helədirsə səhvdir, düzgün deyil, o cür eləmək düzgün deyil. Əgər o cürdürsə səhvdir, o cürdürsə düz deyil. Bəli, Peyğəmbər səsən xoşlayardı ki, asılbanla tutub oturmağı, onlarla yemək yemək, onlardan da xoşlayardı Peyğəmbər səsən. Əgər helədirsə, sən deyən kim edirsə, düz deyil. Bəli. Benim Dalış soruşur ki, fərz namazından sonra zikr edərkən, hər zikirdə bir barmağımızı qatlamalıdır, yoxsa hər barmağı üç dəfə təsbih etməliyə Zikrin varid olmaq durması, ya barmağın qatlanacaqlarından sayırsan, sağ əl əfsəldir, ya da barmağı qatlayırsan, belə-belə. İndi birində üç sayırsan və ya birində bir sayırsan, azadsan. Və ya məsələn, sən ki, ya belə deyirsən, Subhanallah, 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 üç. Ya belə deyirsən, Subhanallah, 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 Subhanallah,
Ya da öyle desem, Subhanallah, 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 Subhanallah. Yani. Kardeş sohbet için müəyyən şeyler alıram. Yani, karışlaştı bu arada. Hamın aldığı yerden, hatta avtobaya alacağı yerden ucuz alıram. Bunu hamıya məlum olan yerine işe sata bilərəm. İxtiyar sahibisin, sata bilərsin. Mal sənindir, malı özün güləşdirmirsən, sonra sata bilərsən, bəli, heç nə yoxdur. İşin bu ilə, iş müəyyən qədər pul verir ki, bunları al. İşdən kimsə müdiriyyət varsa, o qiymət alır, bu da ucuz alır. Müdiriyyətin alabiləcəyi qiymətə müdiriyyəti təqdim edir. Bu özünün deyil, onda müdür buna verir, o müdür nə verir, geçsin, onu alsın, geçsin, qalan zıdaçını da qaytarsın, qalığı da qaytarsın. Mən elədim, öz puluna gedib alır və gətir satır. Başqasının puluna nə verir onları? Bu ən təmizdir. Şübhədən qaçmalıdır, bəli. Qaraşa, elə bilməyin, pul çox olanda yaxşı olur. Bərəkətli olanda yaxşı olur. Bərəkətli. Aydın, əsas bərəkətli olsun. Az olsun, ama bərəkətli olsun. Əsas buna fikir vermək lazımdır. Bəli. Bayaq dediniz ki, insan baxır özündə olan problem nədirsə, eyb nədirsə, onu necə müalicə etməlidir, onun üzərində işləməlidir. Bir qardaş filmlərə baxır və cahillikdən sevdiyi bir şey olub tərk etmir. Təkliyə düşən kimi baxır. Həmən qardaşına nəsihət edərdiniz, necə üsulundan müalicə edirsiniz? Baxmasın. Xəlvətdə qalmaq. Baxmasın və xəlvətdə çox qalmasın. Xəlvətdə çox qalmasın. Və necə deyirlər, ora aparan yerlərdir, ora necə deyirlər, onu paylaşan qruplardır və ya o şeylərdən uzaqlaşsın. Və daima tövsiyə tələb eləsin qardaşlar var. Daima və çalışsın, məşğul eləsin özünü ibadətlə. Məşğul eləsin zikrə. O şey gələndə tərk eləsin və zikr eləsin. Tərk eləsin, namaz qılsın, dəstə namaz alsın, iki rükət namaz qılsın. Allahdan istəsin, müvəffəqiyyət istəsin. Aydın, bu biraz asıllıq kimi xəstəlikdir. Yəni adam bir şeylər asılıdır. Onun müalicəsi tədricəndir. Yavaş-yavaş tərk eləsin onu. Yəni, zikrə bağlanmaqla, Quran oxumaqla, Allahdan qəlbi üçün sabitlik istəməklə, çoxlu dua eləməklə, salih dostlarla oturub durmaqla, baxdığı şeyi əvəz edəcək dərslər və Quran dinləməklə, aydınlı, bu cür şeylərlə yavaş-yavaş, inşallah tərk eləsin. Yəni, hər ikisini yavaş-yavaş eləsin. Hər ikisini yavaş-yavaş eləsin. 7-də çağırın, 10-da vurun hədisi. Vurun da yavaş vurun, yəni orada, döyməyin. Artıq 8 yaşı var. Namazlarda taxsın, həyətə çıxanda hərdən taxsın, hərdən atsın. Yəni, yavaş-yavaş olur, geçsin hicaba. Bəli. Bəzi qardaşlar var, olan qızdan hicab çaxmır. Bu eyibdir. Bəli. Allah həndi qoluqa çatırlar, böyüdürlər. Bəli. Qardaş, sual ver ki, postlar var da, yol polislərinin postları. Ora çatmamış bəzi sürücülər ayət əkursunu oxuyurlar ki, olan şəhərindən sığılırlar. Düzgün olan şəhərindən Allah sığılmaq lazımdır, düz sürmək lazımdır. İnşallah düz sürsən, olan şəhəri yoxdur işte. Yani. Düz sürməyə lazımdır. Necə təyin olunur ki, ünsiyyətdə olduğun kəsin sənin üzərində haqqı var yoxsa yox? Yəni bu cür halda kimdən halda da almalıyam? Mən də başa düşürəm. Bir də namaza qoşulana qoşulma olar. Namaza qoşulana qoşulma olar. Bəli. Qoşulurlar. Düzdür, bəzilər deyir ki, onda zöhrdə qoşuldum. O gələb ona qoşulacaq, o gələb ona qoşulacaq, məğrib olacaq. Hələ şey olmaz. Söz də olmaz. Hələ şey yoxdur. 2 dənə, 3 dənə uzaqlar, 5 nəfər gedəcək uzaqbaşı dayıda bununla. Bütün dünya bir-bir gəlib sənə qoşulmayacaq. İstəyirlər o şey rəyi iptal edəsin, nə başlıqla belə rəyidir. Düzdür, bunu deyən bəzi məhzəb alınır. Lakin belə şey həqiqətində təsəvvürdə yoxdur. Da olsa-olsa Məkkədə, Mədinədə olar, orada qarışıqdır. Kim deyir, tapanı kimdə qılır, gəl ona qoşulan, hələ öz üçün.
Yəni belə adi məscidlərdə ikinci cəmaət qılmaq olar, qoşulana da qoşulmaq olar. Amma o məsciddə ki ikinci cəmaəti imam qoymursa, deyir halallığı vermirəm. Ha, onda tək. Tək. Bəli. Maşallah bütün suallar ləzinə suallarına sorulur. Ad günü kesilmək bizim yolumuz deyil. Ad günü kesilmək bizim yolumuz deyil. Başqa dinlərin, başqa sinif insanların əməli deyil. Biz necə alimlər qeyd edirik ki, insan yaşa doğduqca, biraz yaşı üstünə gəldikcə ölümə yaxınlaşır. Daha tədbirini görməlidir, daha işin möhkəm tutmalıdır. Məsələn, bəzi sələflərdir ki, 40 yaşından sonra yatağı yığışdırdım. Yəni, mən yatağa girib yatmadım da. Yığışdırdım yatağı, dedim, yəqin 20 qalıb, 20 qalıb belə. Çünki Peyğəmbər deyir ki, sallallahu aleyhi ve sellem, ümmətimin yaşı 60-70 arasıdır, az insan keçəcək. Onlar ki, bəzilər deyir ki, biz yığışdırdıq yatağı. Düz doğum edir, yatmırdılar. Yəni böyle, yani, tam taraqlı girmirdilər də yerə. Böyle Qıbrıstanda yatırdılar belə. Bəzi sələflər belə yerdilər. Yani yaş gəldikcə adam Allah'ın yerəbbinə yaxınlaşır. Yani o cür sevinmək, o cür şadlanmaq, o haramla qeyd eləmək, haram, musiqi, içki, qadın, sigaret, bəzi maddələr ona qatmaq, falan, nədir, adamın 41 yaşı oldu məsələn. Yani əslində sən Allah'a yaxınlaşdırmalıydı. Düzgün deyil, bəli. Xavarizə şübhə gətirirlər ki, imam söz və əməl. Söz və əməl. İman söz və əməldir. Xavarizə dedi ki, iman söz və əməldir. Ha? Lakin siz sözü qəbul edib əməli inkar edirsiniz deyirlər. Misal gətirirlər ki, namaz qılmayanı müsəlman görürsünüz. İkinci, iman söz və əməl deyil. İman dildə demək, qəlbdə təsdiq eləmək, əməldə göstərməkdir. Bunun qəlbi ki, biz nəyini əməli təsdiq eləmək, əməli təsdiq eləyirik. Deyir, namazda ixtilaf var. Namaz bütün əməllər demək deyil ki. Aydındır, sələf. Əməl deyəndə sənin kimi namazı başa düşməyib. Sən xatan budur ki, sən namaz başa düşürsən. Aydındır, əhlüsün namacına sələf salih ittifat edib ki, kim namazı tərk eləsə, vacibliyini inkar eləməklə kafirdir. İxtilaf edib, kim namazı tərk eləsə səhlənkarlıqdan cümhur alimlər deyir ki, yəni əksər alimlər deyir ki, aleyhissalam, əksər alimlər deyir ki, müsəlmandır. Bizə Şeyxülislam deyir, Teymiyyə İbn Baz deyir. İbn Baz deyir ki, əksər alimlər deyir ki, namazı səhlənkarlar tərk edən müsəlmandır. Şeyx İbn Baz deyir. Bəli, Şeyx İbn Baz bunu düzəldir, yoxsa imanı başa düşməyib. Sən başa düşməyirsən. Sən eləyirsən ki, əməl namazdır. Namaz bu da əməldir. Namaz bütün əməllər demək deyil, bəli. Sübh namazına yatıb qalır və oyandıqdan sonra qəzasını qılıram. Səhər olan zikirləri oxuya bilərəm. Oxuya bilərsən, əgər yatıb qalmasansa. Gün çıxdıqdan sonra. Hətta, oxuyansansa xüsusən. Hətta, oxuyansansa xüsusən. Bəli. Bir də qalış sual ki, Amazonda işləmək olar. Amazon nədir? AliExpress və sabah kimi. Necə? Alıq satqıdır, ümumi dünya. Bilmirəm. Şərtlərini bilmirəm axı. Şərtlərini bilsəm inşallah deyərəm. Şərtlərini bilsəniz deyərəm. Bilmirəm. Ticarətin halal növü var, haram növü var, ticarətdə şərtlər var, maniyələr var. Bilmirəm axı. Bəli, bitti. Suallar bitti. Qısa nəsihət. Xüsusən də bu yay mövsümündə biraz meclisə gəlir bilənlər azalır. İstirahətlə bağlı və sənə bağlı. Ümumi nəsihət edərdir də meclisə gəlmək, ilə bağlı. Əvvəlki kimi dövdə azalıb biləsək, ümumiyyətlə, biz yaxşı zənn edirik ki, qardaşlar olar ki, məscidə gəlmirlər istirahətlə bağlı, istirahətdə olduğu yerdə məscidə gedirlər. Orada yəqin məscidlər var, o yerlərdə məscidə gedirlər. İnşallah qaydandan sonra, gələndən sonra burada da məscidə davam etdi gəlsinlər. Ümumiyyətlə, kim boş vaxt tapdı, boş vaxt işindən. Ən gözəl yer məsciddir. Əgər bir işin yoxdursa, yəni çayxanada oturmaqdandırsa, onunla bununla boş-boş söhbət eləməkdəndirsə, ən gözəl məscidə gəlməkdir. Oturmaq, ya Allah zikirləmək, ya Quran oxumaq, ya da dua eləmək, ya da namaz olmaq nafilə. Ona görə kim bacararsa məscidə daim gəlsin tez-tez. Və kim səfərə gedirsə, səfərdə məscid görərsə, daxil olsun, namaz olsun, bu da sünnədir bəli.
Bəli. Mən belə qaldım. Oca qıldığım vacib olurum, şimdi nafil olurum. Yani sen, kardeş deyir ki, mən zöhr, əsr namazı meçiddə bir saat, məlum bilirsiniz ki, məlumdur, meçiddə bir saat gec qılırlar. Deyir, mən vaxtında qılıram evdə tək, zöhrə çıxmışım. Burada oldum, Ya. Çünkü buradayım, yine sonra boşu cemaate kalır. Yani, burada sansa gözdə cemaat meçiddə qalır. Yani bir xatam yoktur. Xatam var. Yani evde sense tek sense onda hatan yoktu. Yani evde kalırsansa ama burada sense meçidin yanında azanı gördün. Çünkü sen meçide tabisin. Gelmişsen meçidin yanındasın. Meçide tabisin. Ama evde mesela sen kıldın yine geldin meçide. Koşulursan meçide esri ve sen meçide kıldığın senin için fərz olur. Evde kıldığın nafile. Sen benden soruştun ben sana cevap verdim. Deyil, mən sənə sual başa düşdüm, mən sənə cavab verdim. Allah səndən razı olsun. Bağır qalır. Çünki bu sualın cavabı, mən dedi, Şeyh Hüseyin bin Teymiyyə rəhməhullah, Allah sənə deyim, Fətəvə Kubrada, elə bu sualı soruşurlar. Şeyh elə nə, demək Şeyhin sözünü sənə çatdırır, İbn-i Teymiyyə sözü. Bəli. Biz elə bəzi deyirlər ki, qardaşlar, biz özümüzdən cavab edirik. Belə cəmaat da var. Biz sadəcə deyirik, belə Fətəvə Kubra, 3-cü cild, 55-ci zəyfə. Ne bileyim, Fetava, ne bileyim, İbn-i Baz böyle, hem de bu sual olan da biz bilirik ve sahip de yok. O başka zamandır. Sual niye dedim, hakkı alayım. Tamam. Yani əsli ne kadar iş kılabilirsin? Yani məsid deyəm deyəm, biraz mən xatalarımız olur. Qılıram, gelmiyəm deyəm, onu böyle damada boşluğum. Yani onu da bir ibadet. Yok, inşallah eləmə. Eləmə. Bəziləri var elə bilir ki, biz özümüzdən cavab edirik yani. Bəzilər var deyir ki, filan kəs danışanda dəlil deyir, nə bilim, kitabın adını deyir, bizim azıcında olan tələbələr demir. Ha, biz də bilirik, elhamdülillah. Bunsa bəzi şeylər cavab edir, gedirlər. Sən bax gör, axıda səhv tapsan, dinən dönək biz. Aydındır. Məsələn, gördüm, qardaş şey deyir, dedim, qal qələbə rahat olsun, Şeyh Hüseyin bin Teymiyyə Fətəvə Kubrada birinci cildi. Yaxşı. Allah sizə razı olsun. Quranilər Allah sizə salavat sələmin meyraca qalmasına inkar edirlər. Bəli. Quranda, yəni, onlar birinci Quranı demeyin, qardaşlar. Quranı bizi. Onlar hədis imkansılardır. Biz Quranlərik, yəni Quranla gedənlər bizi. Onlar hədis imkansılardır. Amma qaldı kimi yaracı, inkar edirlər. Quranlər nə kimi yaracı? Quranlər nə ki sünnədə gəlib, hamısını inkar edirlər. Necə yəni, İslam yaracı kafirlər bildi, müşriklər. Onlar, o müşriklər səndən də həris idilər ki, Peyğəmbəri səhv çıxarsınlar. Onlar sən gətirdiyi şübhə gətirmədilər. Demədilər ki, Peyğəmbər s.ə.v. Miracı təsdiqlər, o inanmadılar. İman gətirmədilər. Aydındır və bildirər Peyğəmbər s.ə.v. bir gecədə Məkkədən gücsə göstərdi Allahın üzrünə gedib. Və ayələrlə gəlib, xəbərlərlə gəlib. Həm də biz qəbul edirik Quran və hədis səhiyyəçisi. Onlar qəbul edəmirlər, onlar açıq firqələrdir. Onlar hədis imkançılardır. Yəni, onlardan uzaqdır, bizim olan işimiz yoxdur. Yəni, təkcə miras məsələsi deyil, sünnə qəbul olunur onlarda. Sünnə qəbul olunur onlarda. Bitti, Allah təala kömək olsun, qudumət etsin, onu da sallar, ilə hamur edəcək.